kitap değişer bir insanı, bir insan değişer dünyanı. Oku, öğren, inan özüne. Sen yaz geleceğini kitaplarla. Kitapla uçuruk biz uzaklara. Hayaller kururuk sabahlara. Bir kitap bir hayat demektir. Biz okuyuruk gelecek bizimdir. Sessiz açılır bir serli kapı. Kitaptır o kapı, bilik dünyası. Her sayfasında bir hayat yatır. Okudukça büyür insanın kalbi. Kitapla uçuruk biz uzaklara. Hayaller kuruk sabahlara. Bir kitap bir dünya demektir. Okuyan uşak galip gelir her zaman. Gel sen de koşul bu yola. Bir ışık saçsın her yana. Kitap bizim en yakın dostumuz. Geleceğimiz onunla yazılır. Nağıllar danışır bize gizlice. Kahraman oluruk her bir hikayede. Doğrunu dürüst öğretir bize. Kitap yol gösterir her adımda. Kitapla uçuruk biz uzaklara. Hayaller kururuk sabahlara. Bir kitap bir dünya demektir. Okuyan uşak galip gelir her zaman. Bilirsen Elifo, bu cüssüz uşaqlar kimləri davranırsınız? O insanlar cüssüz şagirdləri vəfat edənlər hələ də düşünmüşsən. Bilirsiniz nə qədər ana övladına itirdiğine görə kədərdə ürək partlayır. Gözəl, özün kimi səliqəli, özün kimi gözəl. Başladı 27 Mart, bitirdi 16 April. Mən İlkunda Amçisi, Uşaq Ürəyi adlı kitabını oxudum. Kitab çox maraqlıydı. Bəyəndiyim obrazlar. Derossi, Stardi. Derossi yaxşı olan deyil, hər yaxşı uşaq deyil. Uşaqları təqdirləyir və incidirdi. Bəyəndiyim mövzular yedi və boya seti. Bir də bu kitabın ikincisinin şagirdi sadəcə məktəbdə və evdə gördüyü, hiss etdiyi və düşündüyü hər şeyi bir il ərzində arxasılıqla dəftərə götürüb. İlin axırında atası bu qeydləri yığıb uşağın fikirlərini təhrif etməməyə çalışaraq və onun sözlərini mümkün qədər saxlayaraq bir kitab hazırlayıb. 4 il sonra mənim mehriban dostum uşaqlığına zərif və Nazlı, gəl. İdeyası bu. Mehr Bəli. Özün çox gözəl. Nə gözəl. Əla. İnsanın şəklində təbii çəkib, fikir ver. Bəli. Gör necə qəşəng çəkib. Əla qızım, çox sağ ol. Rıza, gəl sən də oxu. Əla. Özün çəkmirsən şəkillər bir də. Əla.
Nədən həvəslənmək? İki, uşağın başqasına baxıb, ondan fərəhlənib yaxşı oxuyur. Bir ox. Başqasına baxıb, ondan fərəhlənib daha da yaxşı oxuya bilər. Gözəl. Uşaq əyləməlidir, tutarsan. Əla, əla. Əməl edirsən, həm dərs oxuyursan, həm əylənirsən. Əla. Bunlar üzüm çəkmişsənlər, çox qəşəng. Günüzü gözəl çək. Mehriban, çalışkan, ağıllı, kömək sevər. Əsaslandırma. O da sanki kömək edir, müəllimə hörmət edir. Sevdiyiniz də, sevdiyiniz qədər tam sürür. Əsaslandırma. Bir hadisələri köməklərini yaxşı işləmək sevinir. Dəftər də başqasına baxıb, oyunun fərqləri oxuya bilər. Bəli, bəli. Uşaq Gəl sən də. Uşaqlar üçün vəfalı bir dost, valideyn və müəllim üçün ərişməz bəyəndi, müəllimlər üçün və zəngin həyat təcrübələrindən ibarət bir laboratoriyadır. Əla. Mən oxuduğum içərdən anladığım şey, sinif yoldaşlarımızla yaxşı rəftar etməli və bir-birimizi incitməməli. Çünki biz həyatımızın ən gözəl zamanı onlarla birlikdə paylaşırıq. Bunun şərtində mənim uşaqları yaxşı insan olmağın nə qədər vacib olduğunu uzun və təsirli hadisələrə göstərir. Uşaq öyrənir. Elə belə tutmaq elə, hə. Belə götür oxusanı. Oxuyun, oxuyun. Hülayi əsərinin əsas ideyası uşaqların mənəvi dəyərlərini aşılamakdır. Bu əsərdə bir məşğuliyyətli uşağın gündəlik vasitəsilə həyat dərsləri verir. Kiçik yaşdan düzgün tərbiyə çox vacibdir. Eləş. Zəifləri qoruyur və həmişə yaxşılıq edir. Xarakter, mərhəmətli, ədalətli və s. Əsaslandırma, Qaroli həmişə yaxşı uşaq olur. Keçirdiyi hisslər, mərhəmətli, cəsarətli, sakit və təmkinli. Əsaslandırma, Qaroli əsasən müsbət və insani hisslər yaşayan bir başqalarına yaxşılıq etməklə başqa olan bir adamdır. Yadda qalan sözləri, zəifləri incitmək olmaz. Qızın bəlliyin davranışını danışmaq. Başa düşmədiyi söz, Florasiya. Bir, insanlar qarşı mehriban və ədalətli olmaq. Fədakarlıq. Əsas ideyası, vətənə sevgi, böyüklərə hörmət, dozunun ədalətli olmaq, çalışkan olmaq, uyğun açar. Oxumaq yaxşı bir şeydir. Anam, atamın səhərdən kitabət istəyib, bizi məişədən hazırlığa yazdı. Doğruluq. Əgər sabıqçısına yaxşı öyrənsə, özünə bir vətini söz, rəhbər, sıfırı sıva, təşvir. Bir iki şık saçsın her yana. Kitap bizim en yakın dostumuz. Geleceğimiz onunla yazılır. Nağıllar danışır bize gizlice. Qəhrəman oluruq her bir hekayede. Doğrunu dürüst öğretir bize. Kitap yol gösterir her adımda. Kitapla uçuruq